Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Diqqət! COVID-19 pasportu olmayanlara daha bir qadağa. İcazə verilməyəcək noyabrın 30-unda yeniyetmələr, gənclər və böyüklər arasında taekwondo üzrə Azərbaycan çempionatı keçiriləcək. Azərbaycan Taekwondo Federasiyasından hökmaza verilən məlumata görə idmançıların təcrübəsi və ustalığının artırılması və milli komandaların tərkibinin müəyyənləşdirilməsi xarakteri daşıyan yarış Sumqayıt Olimpiya İdman Kompleksində gerçəkləşəcək. Dekabrın 5-nə dək davam edəcək ölkə çempionatında yaşı 18-dən yuxarı olan bütün idmançılardan və zala daxil olan şəxslərdən COVID-19 pasportu tələb olunacaq. Əks halda həmin şəxslər yarışa buraxılmayacaqlar.